İnkişaf İnternet Televiziyasının çəkiliş qrupu 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü ərəfəsində Sumqayıt şəhərindəki Kərvan Ticaret Mərkəzində oldu. Mərkəzdə alıcıların rahat əlaşverişi üçün normal şərait yaradılıb. Bu bazara bir zamanlar rəhbərlik edən Ağamir Zəhəd olub. Öz fəaliyyəti dövründə bazara rəhbərliyi məsuliyyətli şəkildə icra edirdi. O, hər kəsin hörmət və razılığını qazanan xeyir əməlli şəxs olub. Ağamir Zəhədov dünyasını dəyişdikdən sonra varisi olan oğlu Kamil Əhədov hal-hazırda bazara rəhbərlik edir. Burada bazarda kənd təsərrüfatı məhsulları, ət və ət məhsulları qiyməti münasib idi. Antisanitariya və gigiyenik qaydaların riayət olunduğunun aynı şəkildə şahidi olduq. Bazara alış-verişə gələn müştərilər öz razılıqlarını bildirdilər. Bu günlərin bazarlarda süni qiymət artımı var mı? Yox, süni qiymət artımı yoxdur, normaldir. Şeytan əməlidir, şeytan əməli, dəymişi bir yana kar yeməli, ah kar.